Salam, Reala baxırsınız və biz sizə ən son məlumatları ötürməkdə davam edirik və biz hazırda 2-ci Şuşa Qlobal Media Forumundayıq və burada müzakirə olunan əsas mövzulardan biri məhz dezinformasiya və bunun qarşısını almaq üçün olan mövzulardır və forum öz işini panel müzakirələrlə davam edir və mən hazırda istərdim ki, qonağımla bu söhbətlər ətrafında dönən mövzuları müzakirə edək və mənim müsahibim Tembisa Fakude, o Mail and Guardian qəzetinin rəhbəridir və bu qəzet Cənubi Afrika ölkələrində ən çox və çox tanınmış, çox məşhur bir qəzetlərdən biridir və mən onunla söhbətimizi davam etdirəcəm və xatırladım ki, müsahibim ingilis dili olduğu üçün mən onun danışığını canlı olaraq sinxron şəkildə tərcümə edəcəm. Welcome to Azerbaijan, and I guess you were participated at the yesterday's Mr. President Ilham Aliyev's briefing. So he noted very sensitive and very necessary parts regarding the questions and regarding his answers to the questions. I would like to ask about his conversation regarding the disinformation, and as a journalist, as a CEO of the newspaper, so what you can say about the world which is really located with the keyboard. So what's the case where the spring of the disinformation comes? Well, the spring of disinformation comes from Mən əvvəlcə bunu söyləyə bilərəm ki, dezinformasiyanın əsas mənbələrindən biri böyük rəqabətdən ilhamlanır. Çünki bilirsiniz ki, bir sıra dövlətlərin bir sıra xarici media qurumları var və məhz bu xarici qurumlar bir-birlərindən üstün olmaq istəyinə görə məhz bu cür rəqabət meydana gəlir. So what about regarding the President Aliyev's speech yesterday? So as a journalist, so you have been in many of these kind of events. So what was the main topic and what was the messages of the president yesterday? I think the main topic of dünən President Ilham Aliyevin briefingdə danışdıqları mövzular ətrafında mən sual verdim, istərdim ki, o haqqda siz öz fikirlərinizi səsləndirəsiniz. Və əslində bu forumun burada Şuşada keçirilməsi olduqca önəmlidir. Çünki biz hazırda Şuşadayıq və gəlin biz müharibə vaxtına, yəni Azərbaycanın işğal altında olan torpaqlardan çıxardığı azad etdiyi torpaqları olduğu bir yerdəyik və biz hazırda Şuşadayıq və bu rəmzdir, çox böyük bir rəmzi mesaj daşıyır və dünən Prezident İlham Əliyevin sualların cavablarını, jurnalistlərin suallarını cavablandırarkən orada bir sıra məqamlar təbii ki var idi və mən bunu söyləyə bilərəm ki, bu sadəcə media sahəsində deyil, müxtəlif sahələrə toxundu və bu da Prezident İlham Əliyevin bir lider olaraq bütün nəinki yerli, həmçinin xarici mediaya göstərdiyi diqqət, maraq və bütün sualları səlis cavablandırılmasının da əsas məqsədlərindən o idi ki, Prezident əslində sadəcə həqiqəti və dürüstlüyün tərəfdarıdır və dezinformasiyalar mübarizədə o öz mövqeyini artıq dünən sərgilədi. There are also some topics regarding the climate change. At the same time, the COP29 will be hosted by Azerbaijan. So, is there any possibilities for fake news at the climate? Well, the president did say that already started. COP29 bu ilə Azərbaycanda keçiriləcək. Sizcə iqlim xəbərlərində hər hansısa yalan məlumatlar ola bilərmi? Prezident dünən öz çıxışında çox gözəl şəkildə bunu cavablandırdı. Əslində mən bunu qeyd etmək istəyirəm, çünki Prezident İlham Əliyev neft, qaz, ətraf mühit, iqlim siyasəti haqqında, yaşıl enerji, bərpa olunan enerji haqqında danışdı. Və Azərbaycanda COP29-a sədrliyi əslində mən deyərdim ki, COP tarixinin ən önəmli və çox uğurlu nəticələnəcəyi bir iqlim zirvəsi olacaq və COP27 zamanı da biz həmçinin Azərbaycanın, nəinki Azərbaycanın və Azərbaycan kimi inkişafda olan digər ölkələrinin də
öz səylərini və artıq COP29 zamanında artıq bu mötəbər tədbirin Azərbaycanda keçirilməsinin biz artıq şahid oluruq və biz bunu görürük və bu da təbii ki, təqdirə layiq bir addımdır ki, Azərbaycan artıq dünya ölkələri arasında lokomotiv rolunu oynayır. Additionally, would you add something regarding the Shusha Forum? Son olaraq əlavə etmək istədikləriniz nələrdir? Mən bir şey deyə bilərəm ki, bu bir çox ölkə üçün, nəinki Azərbaycan, bütün dünya ölkələri üçün olduqca bir önəmli məsələlərdən biridir. Çünki dünyada mövcud olan jurnalistlər, media strukturları və digər istiqamətdə olan təşkilatlar burada bir araya toplanır və burada müzakirələr apararaq həlli yolları tapmaq çalışırlar və mən də deyə bilərəm ki, bu jurnalistlərə və dünya jurnalistlərinə, beynəlxalq jurnalistlərə, beynəlxalq təşkilatlara verilən böyük bir dəyərdir və bu siyasi əslində reallıqdır. Çünki jurnalist və jurnalistika, media sahəsi əslində bilavasitə insanlara doğru məlumatların çatdırılması və dezinformasiyaya qarşı mübarizədə başlıca amillərdən biridir. Thank you so much for joining us on the conversation. Thank you so much. And I think you will enjoy Shusha. Thank you. Beləliklə, biz Real Televiziyası olaraq Şuşada keçirilən 2-ci Şuşa Qlobal Media Forumundan sizə məlumatları ötürməkdə davam edirik və forum öz işini sabah da davam edəcək və biz irəliləyən saatlarda sizə forum haqqında daha ətraflı məlumatları çatdıracağıq. Realda qalın.